Bugündən etibarən ölkəmizdə mərhələli şəkildə icbari tibbi sığorta sisteminin tətbiqi həyata keçirilməyə başlayır. Bir də bura hansı xidmətlərin aid olunduğunu və vətəndaşlardan tibbi sığorta haqlarının necə tutulacağı və bu sığortadan hansı formada yararlana biləcəyimizə aydınlıq gətiririk. İl ərzində 4 mərhələdə tətbiq olunacaq icbari tibbi sığorta sisteminin 2020-ci ilin sonunda tamamlanması nəzərdə tutulub. Bugündən başlayaraq yanvar-mart aylarında Naxçıvan Muxtar Respublikasının şəhər və rayonlarında, Mingəçevir şəhərində Quba, Qusar, Xaşman, Şabran, Siyəzən, Xızı, Şamaxı, İsmayılla, Axsu, Qobustan, Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, Göyçay, Ucar, Zərdab, Kürdəmir, Yevlaq və Ağdaş rayonlarında sistem qüvvəyə minir və yanvarın 4-dən etibarən artıq bütün vətəndaşlar bu sistemdən yararlana biləcək. 2020-ci ilin aprel-iyun aylarında Gəncə, Naftalan və Xankəndi şəhərlərində Göygöl, Goranboy, Daşkəsən, Samux, Şəmkir, Qazax, Axsafa, Gədəbəy, Tovuz, Bərdə, Tərtər, Ağdam, Ağcabədi, Füzuli, Beyləqan, Xocalı, Şuşa, Laçın, Xocavənd, Kəlbəcər, Ağdərə, Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında həyata keçirilməsi nəzərdə tutulub. Bu ilin iyul-sentyabr aylarında Şirvan şəhərində Lənkəran, Masallı, Lerik, Yardımlı, Astara, Cəlləbad, Salyan, Neftçala, Biləsuvar, İmişli, Saatlı, Hacıqabul və Sabirabad rayonlarında, ilin sonunda oktyabr-dekabr aylarında isə Bakı, Sumqayr şəhərlərində və Abşeron rayonunda icbari tibbi sığorta sisteminin tətbiqinə başlanılacaq. Baza zərfinə daxil olan tibbi xidmətlər isə bunlardır. Təcili və təxirə salınmaz tibbi yardım, o cümlədən ambulans xidməti, ilkin səhiyyə, ali həkim xidməti, ambulator şəraitdə müayinə və müalicə, stasional müalicə, funksional diaqnostik müayinələr, UZI, KT, MRT və s. Fizioterapevtik xidmətlər, laborator müayinələr, hamiləlik və doğuş xidməti, təcili vaksinasiyalar, quduzluq, tetanus, ilan zəhəri əleyhinə və s. Uşaqların peyvənd təqvimi əsasında planlı vaksinasiya, cərrahi əməliyyatlar o cümlədən dəyəri yüksək olan həyatı vacib açıq və qapalı ürək damar əməliyyatları, koxlear implantasiya, müxtəlif xəstəliklər üzrə ciddi dispanser müşahidə. 1 aprel 2020-ci il tarixindən ölkə üzrə hər bir vətəndaşdan icbari tibbi sığorta haqları ödəniləcək. Belə ki, dövlət və neft sektorunda çalışan, işə götürən və işçilərdən aylıq hesablanmış əməyin ödənişi fondunun 8000 manata qədər olan hissəsindən 2%, 8000 manatdan yuxarı olan hissəsindən 0,5% miqdarında icbari tibbi sığorta haqqı tutulacaq. Qeyri-dövlət və qeyri-neft sektorunda çalışan işə götürən və işçilərdən aylıq hesablanmış əməyin ödənişi fondunun 8000 manata qədər olan hissəsindən 1%, 8000 manatdan yuxarı olan hissəsindən 0,5% miqdarında icbari tibbi sığorta haqqı tutulacaq. 2021-ci ildən etibarən bu sektor üzrə işə götürən və işçilərdən əmək haqqının 8000 manata qədər olan hissəsindən 2% miqdarında icbari tibbi sığorta haqqının tutulması müəyyən olub. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin rəsmi saytında yerləşdirən elektron kalkulyatorda əmək haqqlarından tutulan sığorta haqqını bilmək mümkündür. Misal üçün, əgər vətəndaş dövlət müəssisəsində işləyir və 500 manat əmək haqqı alırsa, o zaman onun aylıq maaşından 10 manat, qeyri-dövlət sektorunda çalışırsa isə 5 manat icbari tibbi sığorta haqqı çıxılacaq. Qüvvəyə minən qanuna əsasən əhalinin sığortalanmasına dövlət tərəfindən adam başına 90 manat olmaqla 900 milyon manat vəsait ayrılacaq. Əmək və mülki hüquqi müqavilə əsasında işləmədiyi və sahibkarlıq fəaliyyəti ilə məşğul olmadığı hallarda qeyd olunan əhali qruplarının sığorta haqqları isə dövlət büdcəsi hesabına ödəniləcək. Bura isə 18 yaşına dək şəxslər, 23 yaşına dək peşə təhsili, orta ixtisas təhsili və ya ali təhsil müəssisələrində əyani təhsil olan şəxslər, pensiyaçılar, sosial müavinət almaq hüququna malik olan şəxslər, ünvanlı dövlət sosial yardım alan ailələrin üzvləri, ərazi poliklinikalarında və qadın məsləhətxanalarında qeydiyyatdan keçmiş hamilə qadınlar, habelə doğuşdan sonraki 42 gün müddətində qadınlar, əmək məcəlləsinə əsasən qismən ödənişli sosial məzuniyyətdə olan qadınlar daxildir. Qeyd edək ki, 2017-ci ildən etibarən ölkəmizdə icbari tibbi sığortanın pilot layihə şəklində tətbiqinə başlanılıb. Mingəçevir şəhəri, Yevlax və Ağdaş rayonlarında həyata keçirilən icbari tibbi sığorta çərçivəsində 370 min nəfərə yaxın sığorta olunan baza zərfi əsasında ödənişsiz tibbi xidmətlərlə təmin olunub. Aytən Əhmədova, ATV Xəbər.